Orkestrdə ifa etmək bir pianisti üçün ən yaxşı öyrədici təcrübədir və mən bunu çox tövsiyə edirəm. Çünki pianoçular hər tərəfli olmalıdır. Solist ola bilmək möhtəşəmdir və bir çox pianoçu bir gün məşhur solist ola bilmək arzusu ilə böyüyür. Amma çoxumuz bunu bilirik ki, bu çox da real deyil. Biz də buna görə müxtəlif yollarla necə pul qazanmalı olduğumuzu öyrənməliyik. Bu, digər solistləri müşayiət etmək, dərs demək ya da böyük bir ansambl da ifa etmək, yaxud da xoral musiqilərinin praktikalarında müşayiət etmək və s. ola bilər. Dam ulduzlu orkestrlərdə biz iki klavişli alətlərdən istifadə edirik, piano və çilyesta. Çilyestalar xüsusi musiqi alətləridir, onların idarə olunması çətin olan toxunuşları var, amma onlardan necə səs çıxarmalı olduğunuzu da öyrənməlisiniz. Piyanolar klaviş boyunca bərabər toxunuşlara sahibdirlər. Çilyestalar isə elə deyil. Mən 4 yaşında olarkən Orlandada yaşayan nənəmin qonaq otağında Bolduino akrasonik piyanası var idi. O piyanada kilsə musiqilərini ifa etməyi sevirdi. Mən həmişə onun evinə gedəndə onun ifasını eşidirdim və bir gün klaviaturada yadımda qalan bəzi melodiyaları ifa etməyə başladım. Bunu görən nənəm piyano dərsləri almağım barədə ailəmi razı saldı. Mən ailənin ilk nəvəsi idim və müəllimə olan xalam məni Aris Daniel Musiqi Məktəbinə apardı. Bu məktəb cənubda, Orlandada böyük plantasiya evi tərsinə sahib idi. 5 yaşım olarkən dərslərə başladım. Burada mən Aris Daniel Engel və onun qızı Drusilla Engel ilə birlikdə təhsil aldım. Sonra geri Wolf'un evinə köçdüm və Mərkəzi Florida Universitetinə keçid etdim. Kollej dərslərimə onunla davam etdim. Sonra isə magistr dərəcəmi üçün geri qayıtmağı qərarlaşdıranda artıq 2 il idi ki, musiqi ilə məşğul olur. Öyrədir, müşayiət edir. Solada ifa edirdim və sektorda müxtəlif təcrübələrim var idi. Mən məktəbə geri dönməyə qərar verəndə düşündüm ki, mən bir musiqiçi və pianist olaraq necə pul qazana bilərəm? Qərarı aldım ki, özüm üçün edə biləcəyim ən məntiqli qərar fortepiano dərəcəsi almaqdır. Cüliyarddakı fortepiano müəllimləri mənim maraqlandığım sahələr üzrə çox bilikli idilər və düşünürdüm ki, mən daha yaxşı çalışaraq gələcəyim üçün yaxşı fürsətlər yarada bilərəm. Musiqi kariyerası yolunda irəliləmək istəyirsə, ona təklif edərdim ki, piano ilə başlasın. Çünki bu sizə digər alətlərdə də faydalı olacaq, təməl biliklər verəcək. Xüsusən də piano ifa edərkən harmoniyanı bilirsiniz və incə not və bas açarında notları da ifa edə bilirsinizsə və müəlliməniz hər tərəflidirsə, başqa açarlarda musiqini oxumağı da öyrədə biləcək. Bu sizə əsas işarələri öyrənməkdə baza rolunu oynayacaq və vaxt ölçülərini də bilməklə bu bilikləri öyrənmək istədiyiniz digər alətlərə də tətbiq edə biləcəksiniz. Piyanada ifa edə bilmək, deyərdim ki, bir növ sizə təməl bilikləri öyrədən və tələbələrlə şəxsi səviyyədə də uyğunlaşa bilən yaxşı bir müəllim tapmaqdır. Nə öyrəndiyinizin vacib olmağı ilə bərabər, tələbə ilə müəllimin uzlaşa bilməyi və davamlılıq da vacibdir. Yəni, əgər şagird hər həftə
müəllimini görməkdən məmnundursa və öz ev tapşırıqlarını yerinə yetirməyə can atırsa, o şagird produktiv öyrənmə yolunda irəliləyir. İxtisaslaşmaq üçün bir professional kimi deyə bilərəm ki, bu istək bir uşağın ən dərində yatan istəkləri kimi olmalıdır. Əgər musiqi yolunda bir kariyer arxasınca getmək kimi böyük bir qərar vermişsinizsə, onda piano dərslərini ciddi qəbul etməli, çoxlu praktika etməyə məcbur olduğunuzu bilməlisiniz. Hər kəsə musiqi ilə məşğul olmalarını təklif edirəm. Çünki bu, özünüzə disiplin aşılamaqda kömək edir və musiqidə öyrəndiklərinizi həyatda digər şeyləri anlamağa da tətbiq edə bilərsiniz.